Və mən bir şey müşahidə elədim ki, deyəsən iqtidarda oturanlar, daha doğrusu bizim hərbçilərimiz yüksək çinli Moskvanın əmri ilə təyin olunmuş, Moskvanın göstərişi ilə təyin olunmuş o hərbçilər yoxlamaq istəyirlər. Görsün millətin daxilində əzm var yoxsa yox. Və bunu gördülər. Dedilər, yox, bunu sındırmaq lazımdır. Və ona görə də 1767 nəfərin başına belə bir oyun gətirdilər. Bu tərtər hadisələr. Mən köhnəyə qayıtmıram, sadəcə olaraq əlaqələndirmək istəyirəm bəzi məsələləri. Və bu yadınıza qalsın. Və 1767 nəfəri elədilər cəsus. Və 1767 nəfər, onlardan 11 nəfəri həlak oldu. Dözmədi işgəncələrə. Və yerdə qalanı da canlı meyidə çevirdilər. Canlı meyid. 4-5 aydır məsələ qalxıb, qalxdığı kimi də gündən günə yatır. Və dedilər, güya bunlar cəsus olublar. Demişəm, bir dəfə yenə təkrarlayıram. 135 min, əgər bizim ordumuz varsa, 135 min ordunun içində əgər 2 polk, 2 batalyon, üzr istəyirəm, 2 batalyon əgər cəsusdursa, onda gərək müdafiə naziri beyninə bir güllə sıxsın. Çünki o cavab deyil, o cavab deyil, daşıyır. Necə ola bilər ki, 1760 nəfər cəsus çıxsın. Cəsus ola bilər, bu istisna olunmur. Hər orduda, hər batalyonda, polkda olur. Bir nəfər, iki nəfər, bir-birlərini tanımırlar bunlar. Amma necə oldu 1767 nəfər birdən-birə cəsus oldu. Və onda mən belə başa düşdüm ki, 1767 nəfərdən deyək ki, bir 11-i dünyasını dəyişdi. Yerdə qalan da demək olar dünyasını dəyişmiş kimidir. Artıq bunlar canlı meyitlərdilər. Bunların başına görünə oyun gətiriblər. Və baş prokurorlar deyir ki, boş-boş hayküydü bu. Hansı cəsarətin deyir, boş-boş hayküydü. O nəyə gördü? O tabelin silahından başqa silah gəzdirməyib, bilmir döyüşünə olan şeydir. İndiyə kimi bunu axtaran yoxdur. Bir qədər araşdırdılar, gördülər ki, iz çox uzaqlara gedir, çıxır. Moskvanın təyin elədiyi hərbiçilərə girib çıxır. Nəcməddinlərə, Zakir Həsənovlara girib çıxır. Bununla məsələni saxladılar. Tez dərhal araya ayrı bir oynatdılar.